Salam, hər vaxtınız xeyir olsun əziz dostlar. Bugünkü mentor saatının buraxılışında mən mart ayı çərçivəsində xülasələrini edəcəyim bir kitaptan, yəni Emotional Intelligence, Emosional İntelekt kitabından bir parça bölüşməyə istəyirəm sizlərlə. <yüzdürlük> Yuvalta Emotional Intelligence məlusi ilk dəfə David Goleman gətirəndə ədəbiyyata o bildirir ki, insanın emosional cəhətdən intellektli olması üçün 4 mərhələdən keçməsi vacibdir. Yəni 4 mərhələ keçəndən sonra sən artıq özünə emosional intellektli insan deyə bilərsən. Bu mərhələləri 2 kateqoriyaya ayırır yazar. 1-ci kateqoriya adlanır personal competence, yəni şəxsi yetərlilik. İkincisi isə social competence, yəni sosial yetərlilik. Şəxsi yetərliş nə deməkdir? Bu özü 2 hissədən ibarətdir. Birincisi self awareness, ikincisi self management. Self awareness, yəni insanın özü barədə özündən şuurlu şəkildə xəbərdar olması. Bu konsept əslində şərq aləmində çox məşhurdur, xüsusilə meditasiya və yoqa ilə məşğul olan insanlar bu konsepsiyanı yəqin ki, çox eşitdilər. Orada bildirilir ki, insanın aydınlanması ilk öncə özünü kəşf etməkdən keçir. Özünü kəşf etmək nədir? Yəni özün özün barədə məlumatlı olmaq nə deməkdir ki? İlk növbədə öz düşüncələrin və emosiyalarını, yəni duyğu və hisslərin fərqində olmalısan. Yəqin siz də razılaşarsınız ki, bu günlərdə əksər insanlar özlərinin dili ilə desək, heç bir səbəbi olmadan bəzən qəmgin, bəzən depressiv, bəzən isə özlərini xoşbəxt hiss edirlər şahında ki misal üçün sən niyə günün çox hissəsini bucır depressiv, abu havada olursan? Yəni misal üçün qayınıb qarışmırsan, pozitiv değilsən, insanlarla ünsiyyətin Çox minimum səviyyədədir. Sanki həyatdan zövq almırsan. Deyir vallahi özüm də bilmirəm. Mən əvvəldən belə olmuşam. Xarakterim belədir və sər və s. Əslində belə deyil. İnsanın xarakteri, düzdür, genetikası orada müəyyən rol oynayır, amma 100%-də yəni 70%-də biz sosial çevrəmizin by product birinci istər, yəni məhsuluyuq. Ona görə də birinci emosional intellektin iç mərəhəli self awareness, özümüz özümüzü dərk eləməkdən başlayır. Mən bir Orxan Həsanov kimi artıq öz düşüncələrimi müşahidə etdiyim zaman baxıram ki Sən demə bu düşüncələrin %70-80-i neqativ imiş. Sonra bunu araşdırıram, baxıram ki bunlar mənə fayda verəcək məhsulda düşüncələr deyil, mən bunlardan qurtulmalıyam və yaxud da ki bunları pozitiv düşüncələrə əvəz etməliyəm. Baş pul self awarenessdir. Mən çox qısa deyirəm, amma xülasədə bunu daha geniş şəkildə izah edirəm. Dostlar, hər birinizi şəxsi inkişaf mövzularında yaratdığım möhtəşəm premium kitab xülasələri platformasına dəvət edirəm. Əgər siz də bu günləri müxtəlif sahələrə aid biznes, marketinq, satış, psixologiya və digər mühüm mövzularda Dünyada ən çox satılan kitabların xülasələrini dinləmək istəyirsinizsə, bizim klubumuz məsələ sizlər üçündür. Klub çərçivəsində biz hər ay 3 və ya da ki 4 möhtəşəm kitabı sizə təqdim edəcəyik. Mən kitabları oxuyacam, hər kitab barədə 3 saat geniş təfərrüatlı şəkildə o kitabı sizə xülasə eləyəcəm və yeri gəlmişkən bütün görüşlərimiz rekord olunur və siz sonradan da hətta o görüşlərə tək diqqətli, sakit şəkildə baxa bilərsiniz və daha bir əlavə təqdim edəcəyim hər kitabın 3 saatlıq xülasəsi sizlərə 15-18-20 səhifə civarında PDF şəklində də yazılı formatda Azərbaycan dilində təqdim ediləcək. Həyatınızı dəyişəcək premium kitab xülasələri klubumuzda hər birinizi gözləyirəm. İkinci mərhələ artıq insan özü özü barədə məlumatlı olandan sonra self-management, yəni özünü idarə etmə, idarə etmə, yəni Səcəm mən artıq başa düşürəm. Bu düşüncələr hardan gəlir, nəyin məhsuludur, hisslərim necə dəyişə bilərəm və artıq bilincli halda, yəni şuurlu şəkildə hər dəfə beynimdə olan düşüncələrdən necə istifadə edəcəyimi özüm seçirəm. Yəni mən artıq imkan vermirəm ki, mənim özüm özümü necə hiss etməyimi cəmiyyət təyin eləsin. Hansısa bir kino təyin eləsin, hansısa bir verliş təyin eləsin, hətta hansısa bir kitab təyin eləsin. Yox, çünki sən bilirsən, bu necə işləyir. Və başlayırsan gündəlik məlumat əldə etdiyin mənbələrə diqqətlə nəzarət etmək. Yəni necə ki bu gün bilirsiniz, sosial şəbəkədə çox hallarda insanlar boş-boşuna, yəni vaxt keçirirlər. Biz elə düşünürük ki, bu vaxt keçiririk. Bundan mənə nə olacaq? Amma elə deyil. Baxdığınız hər bir xəbərin sizdə düşüncə səviyyəsində bir effekti olur. O düşüncənin də duyğulara dönüşməsi və onun da davranışa çevrilməsi artıq göz qabağındadır. Amma Artıq sən self-aware, yəni özün özünə də xəbərdar olanda ikinci mərhələdə bunları idarə edə bilirsən. Yəni məsəl üçün hirsliysənsə, hissini nəzarət altında sala bilirsən. Hətta çox xoşbaxtsansa, bunu da nəzarət altında sala bilirsən. Baş bu iki mərhələ fikirlərdiz personal competence dediyimiz, yəni şəxsi müstəvidə olan mərhələlərdir. Bundan sonra insan artıq özünü bütün situasiyalarda idarə edə biləcəyi hal al gələndə, artıq keçir sosial social competence dilimiz sosial yetərliyi. Yəni nə deməkdir? Birincisi, sən ilk mərhələdə özünü tanıdınsa, birinci mərhələdən söhbət gedir. Bu social competence-də isə sən artıq cəmiyyəti tanımağa başlayırsan. Çünki dostlar, cəmiyyət nədir? Fərdlərdən ibarətdir. Sən də o cəmiyyətin bir üzvüsən. Necə ki sənin duyğu-düşüncələrin formalaşır, onların da duyğu-düşüncələri nə əsasəsən formalaşır. Və sən artıq ilk 2 mərhələni kəşf edəndən sonra və özünü idarə altına alandan sonra, artıq başqasını insanları da yaxşı tanımağa. Məsələn, bir insan motivasiyasızdan əziyyət çəkirsə, sən bilirsən o niyə baş verir. Bir insan əhval-ruhiyyəsi daima aşağıdır, sən bilirsən niyə baş verir. Bir insan daima ətrafına şikayət edirsə, sən bilirsən niyə baş verir və nəyin ki bunu bilirsən onu dəyişməyin yollarında aldivs. Yəni cəmiyyətə artıq başa düşürsən. Məsələn, cəmiyyəti başa düşmədiyin deyirsən, ittiham edirsən. Cəmiyyəti başa düşəndə isə, düzdür, vəziyyət dəyişmir. Amma ittiham də eləmirsən. Çünki bilirsən ki, bir zamanlar sən də ordaydın. Və başa düşməyə çalışırsan, empatiya elməyə çalışırsan. Və nəhayət 4-cü məsələ relationship management. Artıq cəmiyyəti başa düşəndən sonra cəmiyyətdən ünsiyyətə girirsən. Müxtəlif təlim formasında, seminar formasında, bir-bir -bir konsultasiyalarda, nə bilim canlı yayımlarda, çəkdiyin videolarda başlayırsan artıq təbliğat aparmağa. Yəni deyirsən ki, insanlara bax zaman vardı məndəsən ki, motivasiyasızdan əcə çəkirdim. Amma bilirsən motivasiya nədir? Motivasiya budur. O bu şəkildə yaranır və onu bu şəkildə nəzarətdə saxlamaq olar. Yaxşı motivasiya olmadıqda nə etməli? İradə gücün istifadə etməlisən. İradə gücü budur. Belə yaranır bu şəkildə konta vəsairə, vəsairə vəsairə. Və, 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 və bunularla artıq bu 4 mərhələ birləşir yoldaşlar, sən olursan emotional intelligent person. Yəni artıq sənin hələm-hələm əhvalı ets simpoza bilmir. Sən artıq özünün və kənarda olan insanların düşünmə və hiss etmə bacarıqlarına bünöv hakim olursan. Bu gözəl hisslərdir, düzdür? Bəzi hallarda bu mərhələyə gəlib çatmış insan bir qədər özünü tənha hiss edir. Yəni mən bunu sizə şəxsi təcrübəmə nə diyə bilərəm, amma ümumən baxdığımız zaman artıq nə qədər xurafatlardan, cəhalətdən uzaqlaşdığını da açaq artıq görməyə başlayırsan. Və bunun verdiyi həz bir başqa səviyyədə yolaşdır. Artıq Son olaraq bunu da deyim. Emosional cəhtdən intellektli olan insan artıq verdiyi qərarlarda da, etdiyi seçimlərdə də heç kimdən və heç nədən asılı olmur. Və emosional intellektli olan insan yoldaşlar verdiyi bütün qərarları şuurlu şəkildə öz iradəsi ilə və heç kimin kənar müdaxiləsi olmadan edə bilər. Və hər birinizə sonda emosional cəhtdən intellektli olmağınızı arzu edirəm və yeri gəlmişkən bu ay bizim premium kitab xülasələri klubumuza üzv olub bu kitabın xülasəsini daha detallı və dərin olaraq izləməyi təklif edirəm. Hər birinizə uğurlar.